Hər vaxtınız xeyir, dəyərli dostlar. Hər gününüz, hər saatınız, hər anınız gözəl olsun. Ürəyinizdəki qubar tez ərisin. Niskilləriniz tez geçsin. Ümidsizliyiniz elə yox olsun ki, bir də qarşınıza çıxmasın inşallah. Gücünüzə güc qatılsın. Umu küsülər aradan qalxsın. Ətrafınızdakılar hamısından bir yerdə bir vəhdət təşkil eləyəsiniz. Bugün 15 oktyabr 2019-cu ilin proqnozunu sizə deyəcəm və 15 oktyabrdan dünyada müsbətə doğru gediş olacaq ki, orada da əsas aparıcı regionlardan biri də Azərbaycan olacaq. Çox yaxşı hadisələrin şahidi olacaq inşallah, amma o elə həmin gün yox, bu gün yox, yəni 15 oktyabrda yox. Yəni bu gündən başlayaraq, 15 oktyabrdan başlayaraq yeni bir tarixi epoxaya, tarixi eraya qədəm qoyacaq. Yəni yaşayaraq inşallah görərik. Kimisə səbri yoxdursa bu cür qiymətli sözləri eşitməyə, ancaq öz bürcünü dinləmək istəyir, yenə də öz işidir, biraz səbr edib ötürsün, geçsin. Amma mən nə demək istəyirəm, bu 2-3 gün bundan qabaq elə ona işarə vermişəm, oktyabrın 12-sində paylaşmışdım, bizi şərə yönəldənlər. O video süjetə çıxışıma baxa bilsəniz, orada mən çox şeyləri, yəni anlayanlar üçün ağıllı insanlar oradan çox şey mənimsəyə bilərlər. Çox təəssüf ki, hələ ki gündəlik proqnozların heç 10%-i qədər baxılmayıb. Amma istəyərdim, proqnozdan vacib olardı. Proqnoz ümidinizə cavabdır, hansısa bir planı qurmaqda, amma bir də var tali həyat. Orada onları göstərmişəm ki, bizi niyə şərə yönəldilər, niyə bugün bizim vəhdətimiz yoxdur, niyə getdikcə insanlar ümidsizlikdən, ümidsiz olur, ümiddən düşür, qorxur açığın deyə, cəsarət qıtlığı yaranıb, vəhdət birləşməkdən, etibar yoxdur insanların bir-birinə ki, vəhdət yarasın, birlik yarasın, öz hədəfinə doğru geçsin, haqsızlığa öz haqsızəsini çıxarsın, fikrini açıq, sərbəst şəkildə desin, gözü ora-bura baxıb, yox, nəyimə lazımdır, birdən belə olar, birdən helə olar, belə-belə qorxu, ürkü, şübhə içimizə düşür. Bu niyə düşür? Bax, həmin o çıxışda bizi şərə yönəldənlər. Belə bir video rolikdir, çıxışımdır, bir 10 dəqiqədir təxminən. Nə olar, bir dənə türk serialına da baxmayın. Vaxtınızı biraz ona, elə orada onunla da yazmışam ki, bizim beynimizi lazımsız informasiyayla necə doldururlar. Baxan da, istəyən baxar, istəməyən yenə də öz işidir. Amma hər halda istəyərdim ki, heç olmasa bir 100 nəfərdən mən indi dinləyən biri o videoya da baxsın. Oktyabrın olsun, 1-2 gün qabaq, yəni yükləmişim. Adını bir daha təkrar edəm, bizi şərə yönəldən də. Və 15 oktyabr bu təməl günündə, 15 oktyabr 2019-cu ilin astroloji proqnozlarını nəzərinizə çatdırıram. Qoç bürcü. Təxminən saat 13-dən, yəni saat 1-dən başlayaraq şərikli iş görmək üçün şanslarınız artacaq. Bundan maksimum yararlanmağa çalışın. Allahın buyurduğu savablardan istifadə edin. Uzaq yola çıxmağa lüzum yoxdur. Buğa bürcü. İlk öncə bilməlisiniz ki, bu təqvim daxili tərəddüdlərinizi kifayət qədər səngidəcək. Yəni içinizdəki şübhələr xeyri azalacaq, yox olmaq həddinə çatacaq. İşgüzar görüşlərdə iştirak etmək üçün böyük şanslarınız da olacaq. Uzaq səfər qoç bürcünə dediyim kimi sizə də uzaq səfərləri mümkün qədər təxirə salın. Yəni bu təhlükədən xəbər vermir ha. Sadəcə olaraq qalmağınız daha səmərəli olacaq. Bəlkə elə bir işlər oldu ki, səfərə çıxsanız o əlinizdən çıxa bilər. Əkizlər bürcü. Hər şeydən əvvəl sağlamlığınızın qayğısına qalın. Qonşu və qohumlarınızla münasibətlərə xələl gəlməsinə macal verməyin. Yoxsa yəni qonşu ilə münasibətlər, qohumlarla münasibətlər pozulsa çox təhlükəli bir hadisələr yarana bilər, məqamlar ola bilər. Yəni burada da sakitləşdirmə missiyası sizin üzərinizdədir, əziz əkizlər. Bugün əlinizə düşən pulları boş məsrəflərə də xərcləməyin. İndi kimsə deyəcək ki, mənə pul gəlir ki, hələ bir xərcləməyim də. Yəni o pul gələn adamlardan gedir söhbət. Xərçəng bürcü. Görünür, ünsiyyətdə olduğunuz insanları kifayət qədər yaxşı tanımırsınız. Çünki dəfələrlə müşahidə etsəniz də onlara yenə də inanırsınız. Biraz diqqətli olsanız, gün boyu heç bir qanqaraçılığı ilə üzləşməyəcəksiniz. Yəni sizə pislikləri keçməyəcək. Şir bürcü.
Çoxsaylı işgüzar görüşlər, perspektivli və yeni əlaqələr istər fəaliyyət zəminində, istərsə də qarşılıqlı münasibətlərdə sizə böyük səmərə verəcək. Biraz uzun cümlə oldu, xırdalayıram. Yəni, işgüzar görüşləriniz olacaq, perspektivli, yəni səmərəli görüşlər, müzakirələr olacaq, yeni əlaqələr quracaqsınız. Bu isə həm münasibətlərə, həm də fəaliyyətinizə müsbət təsir göstərəcək. Pulla bağlı olan çətinlikləriniz də bugündən, yəni oktyabrın 15-dən etibarən qaydasına düşməyə başlayacaq. Qız bürcü. Bütün astroloji göstəricilər ümumi ovqatınızın yüksək olacağını bildirir. Qətiyyən pasivləşməyə, ümitsizləşməyə, özünə inamsızlıq yaratmaq olmaz. İşgüzar görüş və müzakirələrinizi intensivləşdirin, yəni davamlı edin. Amma məhəbbət amilini də yaddan çıxarmayın. Tərəzi bürcü. Bütün gücünüzlə ətrafınızdakı problemlərin ən kiçiyindən başlayaraq həll edin. Bəzən adam problemlərin içində başı şişir, evliliyinə desə. Ona görə hardan başlayayım, nədən başlayayım? Mən adətən deyirəm, başdan başla. Yəni, ən xırdasından başlayıb onu yuxarıya doğru, ibtidaidən aliyyə doğru çözməyə davam edin. Özünüzü qələbiyyət tənzimləyin. Onu da unutmayın ki, ürəyinizdə eşq varsa, fani dünyanın əzablarına məğlub olmayacaqsınız. Yəni, hədəfiniz, inamınız varsa, gücünüz, belə deyim, o amalınız varsa, məğlub olmayacaqsınız. Əqrəb bürcü. Qarşınızda duran bu zaman kəsiyindən fövqəladə bir şey gözləməyin. Yəni, qeyradi bir şey olası deyil. Belə ki, istər fəaliyyət zəminində, istərsə də qarşılıqlı münasibətlərdə ümumi axar passiv, neytral olacaq. Yalnız istirahətə yer ayırın. Oxatan bürcü. Köhnə dostlarınızın köməyi ilə mövcud çətinliklərinizi dəf edəcəyinizə inanın. Yəni, tək başıma nəsə edeyim, özüm edəcəm kimi belə eqayis yana fikirlərdən uzaq olun. Yəni, dostlar, köhnə dostlar daha çox. Yəni, hansısa bir o fəaliyyəti yeni, eyni vaxtda başladığınız dostlardan əlaqəni intensivləşdirin ki, tez-tez görüşün ki, bir yerdə müstəq bir ideya ortaya düşəcək və problemləri həll eləyə biləcəksiniz. O, hər şeyin təzəsi, dostun köhnəsi fikrinə ciddi yanaşın. Bugün pulla bağlı da problemləriniz olmayacaq. Oğlaq bürcü. Beyninizdə olan gözəl və qazançlı ideyaları nəhayət ki, tətbiq edin. Boş durmaq sizi ruhən xəstələndirə bilər. Ağıllı sandığınız insanlarla bir araya gəlin. Oturaq işlərə, kompüterə aludə olmağa ara verin. Burada kompüter deyəndə oyun oynamaq, mənasız şeylərə vaxt itirməkdən gedir söhbət. Hamısını telefonu ya bilgisayarı bir kənara qoyub, real işlərin həllinin arxasınıza düşün. Su tökən bürcü. Keçmişin acılarına qapılmaq sizə ağır zərbə vura bilər. Biraz nikbin olun. Ümumiyyətlə, sizin bürcünüz su tökən bürcü. Daha çox keçmişin mənfi şeylərini yada salır. Nəinki gələcəyin nikbin arzularına, ümidlərinə aludə olmaqdansa. Keçmişə qapılanda gələcəyə gedə bilmir. Yəni, o mənada biraz nikbin olun. Dünyanı, insanları sevin. Ulduzlar nahardan sonra bu istiqamətdə sizə hətta şans da yaradacaq. Qidanıza da gün ərzində fikir verin və nəhayət sonuncu bürcümüz balıqlar. Daha çox sağlıq durumunuza fikir verin ki, həftə ərzində qarşınızda duran vəzifələrinizi həyata keçirə biləsiniz. Bugün başlıca probleminiz olan maliyyə çətinlikləri də qismən də olsa qaydasına düşməyə başlayacaq. Ətrafınızda olan insanlara inamsız yanaşmayın. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.